çağız çuğuzu turluyorsunuz, yaraşır size. Tutmur ama ya. Sadece o sprende... O priçina değil. O priçina değil. Hamsını çekip. Çekip hamsını. Tamam, gelin bir daha da çeksin. Veririm ki küçeni temizleyirler, siz ise kağız turluyorsunuz, hürmetsiz diyeceksiniz oranı süpürenlere. Yaxşı edirsiniz. Yaxşı edirsiniz. Düz edirsiniz. İki kez danışmadım. Ben iki kez danışmadım. Olanı dedim ben. Ben eləyirlər sizden söhbəti. Bəli, əziz izləyicilər, yəqin ki siz de bu kadrları izlədiniz və gördünüz, bu Allah tanrının sürücüsüdür. Nümayişlərinə şəkildə yola zibil atır, avtomobildən zibil atır və digər avtomobilin sürücüsü yaxınlaşıb ona irad bildirir. Yəni çox mədəni şəkildə irad bildirir, artıq əski heç bir söhbət yoxdur. Və açıq şəkildə də deyir ki, bu küçəni süpürən yaşlı insanlar var, onlardan ayıbdır, yəni bunu etməsək daha yaxşı olar. Adam qayıdıb nə cavab verir? Sən kimsən mənə irad tutursan, sən kimsən, sən nə bilim, başım qaçır və s. və ilə axır. Belə-belə cümlələrdən öz mədəniyyətini göstərir. Yəni, kiməsə deyəndə mədəniyyətsiz deyir ki, subut elə ki, mən harada mədəniyyətsiz deyirəmişəm. Bax, bu video ilə subut edirik ki, o sürücü mədəniyyətsizliyə deyir, açıq şəkildə cəmiyyətə hörmətsizlik nümayiş etdirir. Küçələri zibilləyir, ətraf mühitə zərər vurur və cəmiyyətimizə pis nümunə olur. Yol hərəkəti haqqında qanunun tələbinə görə sürücü nəqliyyat vasitəsindən hər hansı bir əşyanı küçəyə atmamalıdır. İnzibati Xətalar Məcəlləsində bunun 40 manat cərməsi nəzərdə tutulur. Ona görə biz bu videoları ona görə yayırıq və heç birindən də şəxsi qərəzliyimiz yoxdur. Sadəcə ona görə yayınlayırıq ki, insanlar ictimai qınağın nə olduğunu anlasınlar. Biri sizə irad bildirirsə, o kefindən eləmir. O bir vətəndaş kimi öz mövqeyini göstərir. Siz isə, əgər küçəyə zibil atırsınızsa, siz bu iradları qəbul eləməlisiniz, normal qəbul eləməlisiniz. Nə olsun, o maşını balaca maşındır deyə, sizin maşınınızı söndürdü deyə, o sizə irad tuta bilməz. Lap yoldan keçən süpürgəçi özü də sizə irad tuta bilər. Deyə bilər ki, mən bu küçəni hər gün süpürürəm, sənin kimi mədəniyyətsiz sürücülərə görə. Sigaret kötüyü atırsınız, salfet atırsınız, başqa-başqa içki qutularını atırsınız, hər şeyi atırsınız küçəyə. Bu küçə nədir? Evinizə belə hərəkət edirsiniz. Küçə də bizim evimizdir, hamımızın evidir. Niyə zibilləyirik?